Bir daha. İnşallah bugünkü dersimizi 20 Yanvar faciasına hasretmişiz. 20 Yanvar faciasının tarihi hakkında danışacağız. 20 Yanvar faciasında halkımızın başkentinden musibetler hakkında danışacağız. 20 Yanvar faciasının aslında halkımıza karşı törədilmiş bir təcavüz aktı olarak tarixe düşmesinden danışacağız. Ama onun halkımızın, vətənimizin taleyində, sonraki taleyində oynadığı roldan sizlere söz atacağım. 20 Yanvar aslında halkımızın şeref ve gurur tarihi oldu. 20 Yanvar günü aslında milletimiz, halkımız boyunduruqdan çıktı ve karar verdi ki 70 yıl imperiyanın tərkibinde olmaqdan artık bitirmek lazımdır. Yani bu esarete son koymak lazımdır. Sonra size Fadiyanın tarihi hakkında istiyordum məlumat verem. Siz indi küçük yaşlılardınız ve biz gelecek sınıflarda bununla bağlı etraflı öğrenecek sizinle. Uşaqlar, Azerbaycan 1920-ci ildən 1991-ci ilə qədər Sovet İmperiyasının tərkibində olubdu. Ve bu imperiyanın tərkibində yani dövlət, milletimiz, xalqımız neler çəkibdi? Xalqımızın sərvətləri talanıbdı Rusiyanın mənafiyi üçün. Xalqımızın nümayəndələrinin haqqı saxlanılıb, xalqımızın düşünən beyinlərini məhvə məhkum eləyiblər. Yəni bu 71 il yalnız biz bu imperiyadan ağrılar, acılar görmüşük. Ancaq xalqımızın ən güclü düşünən beyinləri bu xalqı məhv olmağa qoymuyor, irəli aparır. Xalqımızın dəyərli şəxsiyyətləri. Və nəhayət artıq 80-ci illərin sonlarında Azərbaycan xalqı öz azadlığına qovuşmaq üçün öz istiqlaliyyətinə haqq ədalət savaşına başladı. Başladılar, savaş dediyim yəni nədir? Meydanlara axışdılar cəmaatımız, xalqımız ki, artıq azadlığa çıxmaq zamanıdır. Artıq bu məngərədən qurtulmaq zamanıdır. Yəni, azadlıq, müstəqillik ideyaları ilə axışdılar meydanlara. Əslində, mənim də yaşım elədir ki, o günləri mən də görməmişəm. Mən də kitablardan unutmuşam. Uşaqlar, azadlıq meydanı var Bakının mərkəzində. Azərbaycanın ən, yəni şərəf meydanı da demək olar ora. Ən möhtəbər tədbirlər orada keçirilir. O zaman azadlıq meydanına 80-ci illərin sonlarında insanlar hamısı, gənclər, qocalar, yaşlar, hamı birlik olub ora yığışmışdı və haqq səsini çatdırmağa çalışırdılar. Orada xalqın qabaqda öndə gedən ziyalıları istiqamət verirdi hərəkata. Buna meydan hərəkatı deyirlər. Sovet İmperiyasında o zaman biz imperiyanın tərkibində idik. 15 respublikadan biri də Azərbaycan idi. Və baxdı gördü ki, Azərbaycan xalqı əməlli başlı başlayıbdır. Deməli, azadlığını tələb eləməyə. Rus imperiyası bundan narahat olmağa başladı ki, yox, qoymaq lazım deyil Azərbaycanı bu əsarətdən çıxsın. Ona görə də milləti gözünü qorxutmaq üçün, onu məhvə məhkum eləmək üçün bir yollar fikirləşirdi və bu bunun da əldə edəcəyi bir yol əli silahsız əhalinin üzərinə qoşun yetmək oldu. O zaman da mən dediyim kimi biz o imperiyanın tərkib hissəsi idik, amma heç bir imperiyamızın ordusu öz millətinə, yəni öz vətəndaşına belə deyim, silah çevirə. Yəni heç kəs buna inanmırdı. Bakının küçələrində millət toplaşmışdı, dinç bir etirazını bildirirdilər. Hətta Rus imperiyasının alçaq əməllərindən biri də olmuşdu ki, uşaqlar komendant saatı fövqəladə vəziyyət elan eləmişdi, amma bunu cəmaata xəbər verməmişdilər. Yəni adını da belə qoydular ki, əslində fövqəladə vəziyyət elan olub, komendant saatı elan olub və siz qadağan olunmuş saatda şəhərə çıxmışsınız. Halbuki millətin bundan xəbəri yox idi və hətta cəmaat yəni bunu bilməsin deyə o vaxtı bir dənə televiziya var idi, Azərbaycan Dövlət Televiziyası. Azərbaycan Dövlət Televiziyasının enerji blokunu partlatdılar ki, insanlar televiziyadan, radiodan heç nədən məlumat ala bilməsinlər. Və elə də oldu. İnsanlar tamamilə məlumatsız qaldılar və hər kəs, yəni heç bir şey düşünmədən, deməli,
çıxmışdı meydanlara ki, öz haq səsini çatdırsın, bu imperiyada baş verənlərə bir aydınlıq gətirsin. Amma heç kəsin ağlına gəlməzdi ki, ordu gedirdilər. Hətta xəbərlər gəlirdi ki, deməli, Bakının sərhədindən artıq Biləcəridən ordu gəlir. Heç kəs yerindən tərpənmədi. Dedilər, axı, öz ordumuz bizə qarşı silah çevirməz. Bu mümkün deyil. Çünki o ordu ilə biz o boyda dünya müharibəsində Azərbaycanlı bilirik biz ikinci dünya müharibəsində Azərbaycanlıların nə boyda rolu var. Eyni çiyin çiyinə vuruşub qələbə çalmışıq. Yəni bu ordu bugün bizə qarşı çevrilə bilməz axı. Heç kəs buna inanmırdı. Amma Rusiya, Sovet Rusiyasının imperiyanın sən demə belə çirkin bir addımı da olacaqmış və onlar deməli uşaqlar yanvarın 19-undan saat hardasa 12-yə işləmiş gecə deməli, böyük bir, daha doğrusu haradasa bir 12-nin yarısında Bakıya bu həmən keçmiş Sovet İmperiyasının qoşun hissələri yeridildi. İnsanların üzərinə, dinc əhaliyə başladılar ateş atmağa, tanklar irəlilədi şəhərə, maşın demədilər, təcili yardım maşınları, uşaq, yaşlı demədən, hətta binalara ateş açıldı, evinin pəncərəsindən. Yəni, baxalım, insanlar belə qətlə yetirildi həmin gecə. Təcili yardımla gəlib köməyə gələnlərə imkan vermədilər. Həmin gecə təkcə yəni, Bakıda deyil, həmçinin yol boyu, yəni Neftçalada da, yanvarın yəni, Bakıdakı qırğından sonra hansı ki fövqəladə vəziyyət elan olunmadığı rayonlarda, Neftçalada yanvarın 25-də, Lənkəranda yanvarın 26-sında 8 nəfər qətlə yetirilmişdi. Ümumilikdə həm Bakıda, həm Azərbaycanın rayonlarında 146 nəfər öldürülmüşdür bu faciə nəticəsində. 744 nəfər yaralanmışdır. 841 nəfər qanunsuz şəkildə həbs olunmuşdur. Təsəvvür edin, o atılan ateşlər nəticəsində 200 ev və mənzil sıradan çıxmışdır. 80 avtomobili, deməli, onlar tankın altına qoymuşdular. Yəni, bu faciənin biz görüntülərini gözümüzün qabağına gətirəndə görürük ki, ən dəhşətli, ən faciəvi kadrlar görürük. Yəni, insanlar küçələrdə maşınların altında qalıblar, qətlə yetiriliblər, qana qəltan olublar. Bütün Azərbaycan bundan, yəni, şoka düşdü. Heç kəs inanmazdı ki, belə bir şey olar. Yəni, silahsız əhaliyə silah çəkilər. Heç kəs inanmazdı ki, imperiya öz vətəndaşına bax, beləcə də təcavüz törədər. Bu şeydə Azərbaycan xalqının amma bu əslində bəlkə ona görə idi ki, xalq qorxsun, geri çəkilsin, haqqını tələb eləməsin, amma əksinə oldu. Azərbaycan xalqı öz haqqını daha da tələb eləməyə başladı bundan sonra. Azərbaycan xalqı öz varlığını daha da göstərdi və bundan sonra tam qərar verdi. Azadlığa çıxmaq zamanıdır. Azad olmalıyıq. Və ondan sonra bu amma bütün Mən bir söz dərəm. Məlim. Kimdir bu? Əlican. Məlim. Bəli. Bir söz dərəm. Bir söz deyə bilərəm. Məllim, siz deyirdiniz de, ermənilər biz elədi, yəni qanlı döyüş. Məllim, biz de onları heyl elədik. Onların ərlərini dağıtdıq, maşınlarının tankın altında əzdik. Biz necə deyim, Həbibə, Qarabağ savaşından danışanda əlbəttə bu savaşdır və biz savaşda öz torpaqlarımızı azad eləmək üçün qoşulmuşduq. Bu, haqlı bir savaşımız idi bizim. Amma mən bugün danışdığım 20 yanvar faciəsini Sovet Rusiyasının qoşunları törətmişdi. Yəni, imperiyanın qoşunları, Rusların qoşunları törətmişdi. Özdə çox haqsız bir yerə. Uşaqlar, sizin fikrinizcə, sizdən belə bir söz soruşum. Sizin fikrinizcə şəhid anlayışı nə deməkdir? Hər kəs öz fikrini çox qısaca ifadə eləsin. Çox qısaca. Nərgiz, denən görüm, şəhid sənin üçün nə deməkdir? Nərgiz, kameranı biraz yuxarı qaldır, sən görmürsən.
David sen de. Meleke hamınız bağlayın. Herkes siz görün. Şehitler benim vətənim uğrunda canından keçən bir kəsdir. Onlar benim vətənim uğrunda döyüşüblər və sonra onlar şəhid olublar. Onlar benim vətənim uğrunda canlarını veriblər. Və 20 yanvar şəhidləri də hətta silahsız mübarizə apardılar. Öz yalnız canlarını sipər elədilər tankı qabağını, heç nədən qorxmadan, çəkinmədən və onların əslində o şücaətinin nəticəsidir ki, bugün biz azad müstəqil bir dövlətdə yaşayırıq. Məzahir buyur. Heysandan qorxmadan, çəkinmədən, vətən uğrunda, öz vətənlərini qorumaq amacına, özlərini o düşmən cülləsinin qabağına atdılar ki, vətən yaşasın, təki vətən yaşasın. Bəli, təki vətən yaşasın. Vətən sağ olsun deyə. Ləman buyur. Mən enerjini dediyi kimi düşünürəm. Gəl dostu idi. Meleke buyur. Mənim vətən uğrunda, torpaq uğrunda canını verən günahsız insandır. Bəli, canını qurban verən günahsız insandır. Həbibə buyur. Mənim şəhid elə bir qəhrəmandır ki, dünyada nə qədər qəhrəman olsa onu çata bilməz. Onlara çata bilməz. Və ən böyük zirvəni onlar fəth ediblər. Şəhidlik zirvəsindən uca bir zirvə yoxdur dünyada. Allah qatında da onlar ən hörmətli insanlar kimi qəbul olunurlar. David buyur. David buradasan. Məlim, Cavit səsini bağlayıbdır. Cavit, səsini ağız danış. Mən vətən uğrunda canını verən. Vətən uğrunda canını verən şəhidlərimizdir. Bəli, bizim hamımızın ürəyimizdə onların yeri vardır. Yaxşı, uşaqlar, şəhidlər haqqında şey bilirsiniz? Məlim, siz mən vermişdiniz şəhid, onu mən biləm, hər əzbə yanına qalıb. Mən biləm. Məzahir, hamınız bir-bir danışacaqsınız. Məzahir, buyur. Qoparmayın şəhid adlı yaramı. Düşmənlər duymasın bu fəryadımı. Bilmirəm, sevinim, yağlayım mı? Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Çox sağ ol. Nərgiz, buyur. Həyatda candan şirin deyin, nə var? Şirin candan keçdi, vətən çürüdülər. Ərbət yaşayacaq belə oğullar. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Çox sağ ol, çox sağ ol. Nərgiz buyur. 20 yanlarda o qanlı gündə əsarət ipini qırdı şəhidlər. Hüseyni duruşla qalxıb ayağa, zilləti izzətlə vurdu şəhidlər. Şəhidlik əbədi bir həyat demək. Şəhidlik əbədi saadət demək. Şəhidlik cihad ibadət demək. Sərsəv ibadətə tutdu şəhidlər. Onlar diridirlər Quran ayəsi. Şəhidin qanı döktürlük mayası. Məqsədi amal ayəsi. Bu yolda can verdi şəhidlər. Əsrlərdən bəri o qanlı bayraq. Hay salır, hay durur, dalğalanaraq. Haqsızın önünü haqla alaraq. Haqqın qalasını qurdu şəhidlər. Çox sağ ol. Ləman buyur. Ateşə Gülən, qoçaqlar da var. Qadınlar, qocalar, uşaqlar da var. Zirehli tankların çaxların altında kəsilmiş ayaqlar, əllər də var. Peki, buyur.
Məlim. Sənin çabuyun mərəkə. Həbibə danışsın, Həbibə. Bəli. Bəli, bəli. Həbibə, buyur. Şeyri denə. Məlim, siz mənə kəsən əpə verdiyiniz şeyri oxuyum. Bəli. Şəhidlər şərəf, qeyrət, ucalıq zirvəsidir. Şəhidlər azadlığın ad, şimşək zərrəsidir. Şəhidlər. Şəhidlər şərəf, qeyrət, ucalıq zirvəsidir. Şəhidlər azadlığın ad, şimşək zərrəsidir. Şəhidlər tarixləşən istiqlal türbəsidir. Şəhidlər şimşən kimi bulutlar saxlamazlar. Şəhidlər ölməzdir, ölməzi ağlamazlar. Bəli, şəhidlər ölməzdir. Mələkə, buyur. Mən dünən ki şeyri deyiləm. Oradan söylə. Hər kəsində qırmızı qanla, yollar doluşub tüfənglə, tankla, öldürürlər insanı güllə boranla, canını qurtarmağı bacaran yoxdur. Hər yerdə töktülər onlar. Uşağı öldürüb, məhv etdi onlar. Qocanı yandırıb, kül etdi onlar. Canını qurtarmağı bacaran yoxdur. Analar uşaqların axtarır orada. Cavanlar qocaları tapa bilmirlər. Hamı qarışıb bir yerə orada. Canını qurtarmağı bacaran yoxdur. Çox sağ ol. David, sən də buyur. Yalın əllərlə tanklar üstünə atılan cavanlar eşq olsun sizə, təsdiq etdiniz azadlığın da halal olduğunu millətimizə. Bəli, çox sağ olun, uşaqlar, çox sağ olun. Uşaqlar, biz şəhidlərimizin ruhunu hər zaman uca tutmalıyıq. Çünki onlar bizdən ötürü şəhid oldular, onlar bizdən ötürü can verdilər, canlarını can verdilər və onlar... Şəhid oldular, həyatlarından keçdilər ki, bugün biz azad müstəqil bir dövlətin vətəndaşları olaq. Ona görə ki, biz bugün rahat yaşayaq, biz bugün boyunduruq altında olmayaq. Bugün bizim özümüzün, özümüzə məxsus bayrağımız, gerbimiz, milli atributlarımız var. Dövlət dilimiz Azərbaycan dilidir. Dövlətimizin adı Azərbaycan adlanır. Bugün biz öz əzəli torpaqlarımızı azad eləmək üçün güclü ordumuz var. Bugün biz bu zirvəyə çatmışıq da, bax o şəhidlərin sayəsindədir. Onlar elə bir elə bir şücaət göstərdilər ki, tarix yaşadıqca, Azərbaycan var olduqca onlar da var olacaqlar. Əbədi bir ölməzliyə qovuşdu onlar. Əbədi bir ölməzlik zirvəsinə çatdı onlar. İnsanlar onsuz da dünyadan köçür, ancaq onların yəni qalxdığı zirvə yəni ən yüksək zirvədir. Və Allah qatında da onların yeri daim müqəddəsdir, ucadır. Allah da onları hörmətli bir yəni mələk kimi qəbul edir. İnşallah heç bir zaman tariximizi unutmayaq. Düşmənlərimizi tanıyaq. Başımıza gətirilən bu müsibətləri heç vaxt yadımızdan çıxartmayaq. 20 yanvar faciəsi ümumxalq hüzün günüdür, matəm günüdür. Amma eyni zamanda da bu faciədən sonra, xalqımızın başına gətirilən bu müsibətdən sonra Azərbaycan xalqı yəni sınmadı, əyilmədi. Yenidən halk səsini uzatdı, yenidən öz azadlığı yolunda mübarizəsini davam etdirdi və sonda da öz qələbəsinə çatdı, sonda öz müstəqilliyinə nail oldu bu şəhidlərin sayəsində. Hal-hazırda siz şəhidlər xiyabanını görürsünüz. Tarixlər boyu, uzun illər boyu, artıq 31-ci il dönümüdür 20 yanvar faciəsinin və... Hər il bura Şəhidlər Xiyabanı əbədi ant yerinə çevrildi. Hər il insanlar axın-axın bura gəlirlər. Hər birimizin müqəddəs yerimizə çevrildi Şəhidlər Xiyabanı. Buyur görün. Məlim, yollar açılanda da gedə bilərik Şəhidlər Xiyabanına.
Əlbəttə ki, inşallah Bakıya yolunuz düşsə mütləq şəhidlər xiyabanını ziyarət edin. Mütləq öz hörmətinizi şəhidlərinizə bildirək. İnşallah gəlin şəhidlər haqqında bir musiqini dinləyək. Səs gəlməsə mənə xəbər eləyərsiniz. Güllər bərq olmuş başdaşlarını namusun qeyrəti daşır şəhidlər. Dünyanı heyrete salan oldunuz, azadlık odunda yanan oldunuz, köçü büreklerde kalan oldunuz, unutmak olar mı sizi şehirde? Dünyanı heyrete salan oldunuz, azadlık odunda yanan oldunuz, keçi bürekleri kalan oldunuz, unutma olar mı sizi şehitler, unutma olar mı sizi şehitler. Məlim, səs gəlmədi. Səs nəyə demədi? Məlim, mənə gəlirdi. Məlim, mənə də gəldi. Musiqinin səsini, şəhədlər mahnısını eşitdiyi səbiri. Bəli, unutmaq olmaz. Şəhidlərimizi heç zaman unutmayaq. Əgər biz onları unutsaq, onda onları elə həmin anda onları məhkəmə hökm eləyərik. Əgər şəhidlər ancaq unudulsa ölərlər. Yoxsa ki, şəhidlər ölməzdilər. Şəhidlər ölməzdir, vətən bölünməzdir. Hər zaman şəhidlərimizin ruhunu hörmətli tutaq, buca tutaq, şəhid ailələrinə, şəhid yaxınlarına diqqətli olaq, onlara öz qayğımızı əsirgəməyək. Çünki onların balalarının, onların ailə üzvlərinin sayəsində bugün biz rahat yaşayırıq. İstər 20 yanvar şəhidləri, istər Xocalı faciəsi törədilən zaman olan şəhidlər, istər Qarabağ müharibəsi şəhidləri. Bizim vətənimiz çox şəhid verir. Bizim vətənimiz çox şəhid. Bizim qəlbimiz çox yaralıdır. Hələ vətən savaşında biz nə qədər şəhid verdik? 3000-ə yaxın Azərbaycan 2800-dən artıq şəhid verdi. Bu nə qədər ailə deməkdir? Bu nə qədər parçalanmış ürək deməkdir? Yəni, bunları heç zaman unutmayaq. Şəhidlərimizi ruhunu daim uca tutaq, hörməti tutaq. Allah şəhidlərimizə rəhmət eləsin. Onların ruhu qarşısında baş əyirik. Onların ruhunu hər zaman tutmalıyıq. Və onlar bizim əbədi ant yerimiz olmalıdırlar. Məlim, tarix kitabımızın arxasında şəhidlərimizin şəkilləri var. Şəhidlərimizin marşı. Aha. Ili Öndər yolu ilə. Bəli, şəhidlərimizin şəkli var. Şəhidlərimizin, bax bilirik ki, biz siz bilirsiniz ki, biz Vətən Savaşında Ağdaş rayonu da şəhid verdi. 30-a yaxın şəhid verdi Ağdaş rayonunun da şəhidləri var. Şəhidlərimizi hər zaman bilək. Eyni zamanda 1-ci Vətən Savaşında da bizim rayonumuzun şəhidləri oldu. Məlim, də bir şəhidi var. Ləkimizdən 4 şəhid vermiş, bəli. Amma yəni bu yerlərə ayırmayaq. Bütün Azərbaycanın şəhidləri bizim ant yerimizdir. Bütün Azərbaycan şəhidlərinə onların ruhu qarşısında baş əyirik. Şala, gəlin sonda şəhidlər haqqında daha bir musiqiyə qulaq asaq və dərsimizi bununla yekunlaşdıraq. Səs eşitdin. Xeyr, müəllim. Xeyr, müəllim.
Unutmayın bu tarihimizi ki 1990-cı ildə yanvar ayının 19-dan 20-sinə keçən gecə xalqımıza qarşı bax belə təcavüz törədi. Bakı şəhərində əhali qurumlara məruz qalır. Silahsız əhaliyə silah çevirir. Onları amansızcasına qətlə yetirirlər. Və ən əsası sizə onu demək istəyirəm ki, 20 yanvar fəaliyyətinə ilk dəfə yəni uzun müddət qiymət verilmədi. Onu da basit etməyə çalışdılar. İlk dəfə öz etirazını ümumilin liderimiz Heydər Əliyev o zaman Moskvadaymış, o gedib orada etirazını bildirib bu fəaliyyəyə və daha sonra Heydər Əliyev hakimiyyəti gəldikdən sonra 1994-cü il yanvar ayında Milli Məclisə tapşırıb ki, 20 yanvar hadisələrinə siyasi qiymət və bundan sonra 20 yanvar hadisələri ilə bağlı Milli Məclisdə müzakirələr aparılıb və bununla bağlı siyasi iklim 94-cü ildə 4 ildən sonra. Və 20 yanvar şəhidlərinin dəfn olunduğu Şəhidlər Xiyabanı daim orada əbədi məşəl kompleksi də var. Yəni daim dövlətimiz bu onun qayğısına qalıb Şəhidlər Xiyabanının təmiri, onların əhalinin ora ziyarət etməsi üçün şərait yaradılıb. 2006-cı ildən etibarən bizim Prezidentimiz İlham Əliyev sayəsində 20 yanvar şəhid ailələrinə prezident təqaüd edilir. Daim şəhid ailələri cəhətdə və qayğıda saxlanılır. Biz də gəlin heç vaxt şəhidlərimizi unutmayaq, onlara gəldiyimizdə böyük bir, gözəl bir taxt yaradaq, hörmət quraq, heç vaxt onları unutmayaq, yadımızdan çıxarmayaq və hər zaman onları əziz tutaq uşaqlar. Mən sizin nəzərdə bir şey də çatdırım. Yanvar ayının 20-si günü saat 12-də uşaqlar. Günorta saat 12-də 20 yanvar şəhidlərinin xatirəsi bir dəqiqəlik sükutla yad olunacaq. Bax, onu hər bir izləyinizi saxlayın. Yanvar ayının 20-sində 20 yanvar şəhidlərinin ruhunu saat 12-də bir dəqiqəlik sükutla hamılıqla yad edərik. Bəli. Dərsimiz bu dədə uşaqlar. Çox sağ olun. Boşuldunuz.
Sağ olun. Sağ olun.